Kalandarov salam. Akif salam. Yerevanın düz ortasındayıq. Həmin amanlıqdır, gözəllik, sakitçilik. Buyur, gələ bilərsən. Gəlməsən də daşqını göndər gəlsin. Gəlsin, gəzək dolanaq biz. Yurt yuvamıza baş çəkək, namaz edək. Yollar bağlıdır. Çıxa bilmədik üstə. İndi Yerevandayıq hələ bir iki gün. Xalaoğlu, gələ bilərsən. Xoş gəlsən, safa gətirirsən. Gəl, gəzək, yeyək, içək. Kef eləyək. Sakitçilik yaxşılıqdır. Əmin amanlıqdır. Qəşəng də qarşıladılar. Dur gəl xalaoğlu, dur gəl. Gəlmirsən, daşqını göndər gəlsin.